Hörmətli Business Class verilişinin izləyiciləri, bugün müzakirə edəcəyimiz mövzu dünyada və Azərbaycanda inşaat sektorunun müasir vəziyyəti və inşaat perspektivlərini müzakirə edəcəyik. Məlumdur ki, Azərbaycanda inşaat sektoru bugün dövlətimizin ana, iqtisadi siyasətin ana xəttini təşkil edir. Mövzumuzun həm söhbətləri, Hünər qrupunun təsisi Hörmətli Etiram Quliyevdir, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Və mütfəqçi şirkətinin təsisi İlkin Manafovdur. Xoş gördük sizləri. Biz qeyd etdiyim kimi inşaat sektorunun müasir vəziyyəti və inşaat sektorundan bərabər digər biznes sektorunun inkişafına, çünki inşaat sektorunun inkişafı özü ilə bərabər digər sektorların inkişafına təkən verməkdədir. Bugün inşaat sektorunun müasir vəziyyəti haqqında sizin Etiram əmin fikirlərinizi almaq istərdik. Azərbaycanda inşaat sektorunun müasir vəziyyətinin haqqında danışmamışdan əvvəl Azərbaycandakı inşaat sektorunun gəlişim tarixinə xırda bir diqqət ayırmaq kifayətdir. Bizim cəmiyyət toplum həmişə milli mənəvi dəyərlərdən irəli gələrək ailəyə evə bağlı olub hər zaman. Hər zaman bizim bu dəyərlərimiz bizim üçün çox əhəmiyyətli olub. Bunun üçün də nə lazımdır? Ailə fərdlərinin bir arada vaxt keçirə bilmələri, hər zaman tarix boyu, əsrlər əvvəldə aktual olub, bu gün də, günümüzdə də aktuallığını qoruyaraq davam etdirməkdədir. Hər zaman cəmiyyətdə bənalar, bu inşaat sahəsində məşğul olanlar xüsusi hörmətə sahib Azərbaycanın ədəbiyyatında geniş buna təsir olundu. Bəli, tamamilə razıyam. İnsanlar uşaqlarını bənaların yanına qoyublar, şagird kimi qeyd ediblər. Bənalıq sadəcə daşı üstündə qoymaq deyil, bunun bir fəlsəfi alt yapısı da var. Biz bu gələnəklərə sadiq olan bir xalqın nümayəndəsiyik. Müasir devirdəki inşaat sahəmizdə biz gərək keçmişimizlə bağlaşdıraq. Keçmişimizi görmədən gələcəyimizi inşa eləyə bilmərik. Ona görə dünyada inşaat sektorunda bir çox dəyişikliklər olur. Amma yerli dəyərləri bilmək lazımdır. Bizim xüsusən şirkət olaraq mənzil inşaat sahəsində fəaliyyət göstəririk. Mənzil inşaat sahəsində fəaliyyət göstərmək, daşı üstünə qoyaraq dörd divar inşa eləmək deyil. Mövcud yerli brend ola bilmənin xüsusiyyətləri insan dəyərlərini bilə bilmək, ailə münasibətlərini bilə bilmək, bir xarici bizdən yaxşı bu dəyərləri görə bilməz. Çünki onlarda fərqli fəlsəfi yanaşmalar mövcuddur. Bizdə də tamamilə fərqli düşünürük. Bizim ailə dəyərlərimiz fərqlidir. Ona görə biz bugün xarici müşahidə edirik, amma birə-bir Azərbaycanda tətbiq eləməməyə çalışırıq. Hörmətli Etiram mənim, qeyd elədiniz ailə münasibətləri fəlsəfəsini və təbii ki, mənzil inşaatında ilk növbədə mebel industriyanın inkişafı da gəlməkdədir və qonağımız da mütfəqçi şirkətinin təsisçisi Hörmətli İlkin Manafovdur. Ki, mən Hörmətli Etiram müəllimin qeyd etdiyi məsələyə münasibətiniz necədir? Yəni, orada Azərbaycan ailə münasibətləri çərçivəsində qeyd etdi. Yəni, orada bax, bu mebel sənayesinin təsiri necədir? Müasir dövrdə biz hamımız bilirik ki, mənzil artıq öz funksional istiqamətlərini daha da dəyişir. Və mətbəx müasir mənzilin, müasir ailənin görüşdüyü yerdir. Əgər əvvəllər biz düşünürdüksə ki, mətbəx yemək hazırlanma yeridir, hal-hazırki mətbəx, müasir mətbəx artıq ailənin, belə deyək də, valideynin övladı ilə, ərin xanımı ilə görüşdüyü və görüşmənin ana mərkəzi. Görüşmənin ana mərkəzi də və bir növ mənzilin ürəyidir. Və həqiqətən də biz bütün bu trendləri təhlil etdikdən sonra düşünürük ki, Azərbaycanda milli brend olaraq, Azərbaycan istehsalı olaraq yüksək keyfiyyətli mətbəx istehsal etmək, bu bizim yalnız biznes misiyamız deyil, həm də həyat misiyamıza çevrilibdir.
Biz hesab edirik ki, hər düzələn mükəmməl mətbəx həqiqətən də Azərbaycan ailəsini daha xoşbəxt edir və doğru yanaşmadır ki, biz ailə canlı millətik. Mən çox sadə bir statistikanı sizə verim. Sovet ölkələri arasında Azərbaycanımız orta adam başına düşən mebel istehlakında birinci yerdədir. Bu, yəni sözün həqiqi mənasında yaxşı yanaşmadır və hər keçən gün məncə tamaşaçılarımız da buna şahiddir ki, evdə mətbəxin ərazisi böyüyür. Etiraf edirəm, istər yekilməyəm. Siz qeyd elədiniz ki, brenddən qeyd etdiniz. İndi Azərbaycanda Made in Azərbaycan artıq dünyaya açılır, Azərbaycan məhsulları dünyaya tanınır. Və inşaat sektoru çərçivəsində Azərbaycan dünyaya çıxmış brendləri və buna yönəlik hansısa konsepsiya varmı, hazırlamışsınızmı? Biz şirkət olaraq bu haqda çox ciddi bir planlamada keçmişik. Yaxın 5 ildə, bugün biz hər istər öz ofisimizin seçimində, istər kadrları şirkətimizə əməkdaşlığa dəvət edəndə bu segmentlərə baxırıq ki, biz mütləq Azərbaycan sərhədlərindən kənarda fəaliyyət göstərməliyik. Biz devir dəyişib. Mən əvvəl qeyd elədiyim kimi, bu da tarixi bir faktdır. O qeyd elədiniz Azərbaycan sərhədi. Doğrudan maraqlıdır. Bugün Rusiyada, Türkiyədə, Fransada, Avropada, Amerikada çox uğurlu Azərbaycanlı ailələr mövcuddur. Çox uğurlu. Bəyək qeyd et, mətbəx, Azərbaycan mətbəxi, Azərbaycan fəlsəfə yanaşması. Doğrudan biz ora ciddi açıla bilərik. Ciddi imkanlarımız var. Çünki Azərbaycan o bəyək qeyd et, ailə fəlsəfəsi tamamilə fərqlidir. Yəni, burada mən hesab edirəm, çox uğurlar əldə edə bilərik. Bizim insan olaraq böyük potensialımız var. İnsanlarımızda böyük bir sərmayəmiz var. Fərqindəyik, bəzən də fərqində deyilik. Çünki bizim xalqın nümayəndələri ağıllıdır, əxlaqlıdır və işgüzardır. Ən vacibi, gerçəkdən də, xarici bir səyahətlərdə olanda, xarici şirkətlərlə ünsiyyətdə olanda da tolerant xalqıq. Hər kəsə qucaqlayırıq, hər kəsə salamlayırıq. Amma öz dəyərlərimizə baxanda, bizim insanlarımız qədər dürüst, bizim insanlarımız qədər çalışqan insanlar yoxdur. Niyə bu potensialımızı biz ölkə sərhədlərindən xaricdə istifadə eləməyək? Biz şirkət olaraq bu haqda düşünmüşük. Bu haqda sadəcə düşünməkdən əlavə planımız mövcuddur. Yaxın bir 5 illik tarixdə Azərbaycan xaricində 2 ölkədə, hədəf 2 ölkədə inşaat fəaliyyəti aparmağa düşünürük. Yenə də qeyd etdiyim kimi, tarixi faktorlarla hərəkət eləsək, əvvəllər ölkənin rəhbərliyi olurdu, başçısı olurdu, sərkərdələr olurdu, ordusu olurdu. Tapşırırdı ki, iki müəllim, ordunuzu yığın, filan şəhərə bir yürüyüş düzənləyin. İndi devir dəyişib, biz şirkətlərik bu sərkərdələr. Bizim əməkdaşlarımız da ordular. Biz nəticədə gedib orada fəaliyyət göstərib, həm ölkəmizi tanıdaraq, həm ölkəmizə valyuta gətirərək ölkəmizin güclənməsinə mütləq rol oynamalıyıq. Bu bizim bir missiyamızdır. Biz bundan kənarda qalaraq, bilmirik, bir xaricilər gəlsin, bizə iş görsün. Təbii ki, xaricilər gələcək, iş görəcək ki, Azərbaycanda elə oldu. Biz də bunlardan öyrəndik. Deməli, Yasamal Yaşayış Kompleksinin təməl atma mərasimində Cənab Prezident mənzil inşaatlarının gələcək inşaat perspektivliyinə əlaqədar nitqində və sahibkarlar bir çağırış etdi ki, biz dövlət olaraq bu sahənin gücləndirilməsi üçün bütün gərəkli addımları göstərəcəyik və sahibkarlara da bütün gərəkli dəstəyi təmin edəcək. Bax, bu mövzuda inşaat sektoru olaraq hansı gələcək hədəfləriniz mövcuddur? Əsasən, dövlətin funksiyaları münbit şəraitinin yaradılmasından ibarət olmasına baxmayaraq, yeni dövlət olduğumuza görə dövlətimiz şirkətlərin yanındadır. Şirkətlərimizə bugün ciddi bir dəstək mövcuddur. Özə son islahatlar bunun bariz nümunəsidir. Gömrükdən tut vergiyə qədər. Bu bir sir deyil. Bugün bu haqda mən elə hesab edirəm ki, açıq-açıq danışa bilərik. Əvvəlki dövrə müqayisədə çox ciddi islahatlar aparılıb, çox ciddi şərait yaradılıb. İstər tək pəncərə sisteminin tətbiqi ölkəmizdə. Bu bizim işimizə rahatladır. Bürokratik əngəllərdə azad oluruq. Biz daha rahat
imkan tanıyırıq ki, işimizlə məşğul olaq. Əvvəl sənədləşmə prosesi bizim üçün çox çətin bir mərhələ idi. Bu gün o asanlaşdırılıb. Xaricdən bəzi məhsulların gətirilməsi sadələşdirilib. Bunlar böyük bir Azərbaycan inşaat sektorunda istifadə olunan inşaat materialları 90% Azərbaycanda istehsal olunandır. Mətbəx sənayesində necədir vəziyyət? Yəni, bizim istifadə edəcəyimiz materiallar Azərbaycan məhsullarıdır. Necədir vəziyyət olunur? Deməli, ilk öncə qeyd etməliyəm ki, mətbəx ümumiyyətlə, mətbəx mebel olaraq, əvvəllər Sovet İttifaqının dövründə, o bizim o 70 illik tariximizdə, Azərbaycan mebel istehsalçısı kimi ətrafa tanınmırdı. Ümumiyyətlə, mətbəx mebeli və yaxud digər mebellər istehsal edilmirdi və nəinki xam material, hətta hazır mebelin özü belə Azərbaycanda çox az olurdu və Azərbaycan xaricdən çox sayılı mebel gətirirdi. Bu, hər keçən gün dəyişməyə başlayır və ilk öncə qeyd etmək istəyirəm ki, mətbəx elə bir məhsul kateqoriyasıdır ki, orada yalnız insanlar mebel almırlar, insanlar dallı yemək alırlar. Çünki mətbəxdə rahatçılıq xanımın daha yaxşı evdə işləməsinə gətirib çıxarır və bu qab-qacaqlı. Özülə bərabər, mətbəx bir mədəniyyətdir, bir rahatçılıqdır, evin ən gözəl yuxusudur və həqiqətən də sevindirici haldır ki, ölkəmizdə artıq insanlar mətbəx aldıqları zaman başa düşürlər ki, yerli istehsal mətbəx həm keyfiyyətlidir, həm də Azərbaycan ailəsinin məişətinə uyğundur. Amma xatırlayıram 90-cı illərdə, xatırlayırsınızsa, siz də qeyd elədiniz, xarici mətbəx Alman, İtalyan, bəli, bəli. İstifadə olunurdu və bunlar yazılırdı, amma çox bəyək hörmətli etirəm mənim də qeyd elədi. Azərbaycan ailə fəlsəfəsi burada öz sözünü deyir ki, Azərbaycan ailə fəlsəfəsində ona uyğun Azərbaycan mətbəx konsepsiyası olmalıdır. Bu sahədə hətta, bax, bir çox incə nöqtəyə toxundunuz. Təsəvvür edirsiniz ki, dünyada mətbəx dediyimiz zaman ilk ağla gələn ölkə Almaniyadır. Çünki mətbəx mühəndislik işidir, mətbəxdə çoxlu, mətbəx yalnız gözəllik deyil də, mətbəx həm də evin rahatçılığıdır. Məsələn, biz müqayisə aparırıq. Almaniyada, Alman ailəsində mətbəxin istifadəsi ilə Azərbaycan ailəsində olan mətbəxin istifadəsi bir deyil. Ən azı ona görə ki, Almaniyada şnitsel pişirirlər. Azərbaycanda daha bizə xas olan şərti pitilər və mətbəxdən istehlak fərqli olduğuna görə Azərbaycan ailəsinin mətbəxə olan tələbləri Alman ailəsindən daha tələbkardır, daha ciddidir. Və bu faktlar Made in Azərbaycan brendi üçün inanılmaz potensial yaradır. Niyə potensial yaradır? Çünki biz brendik ümumiyyətlə fərqlənmə sənətidir. Və biz artıq dünyada Azərbaycan mətbəx mebili ilə fərqlənə bilərik. Necə fərqlənə bilərik? Biz özümüz bilirik ki, brend mədəniyyətin daşıyıcısıdır. Bəyəq, Ehtiram müəllim, çox düzgün nöqtə. Bir dövrdə ölkə rəhbəriyi deyirdi ki, mənim ordularım var. Bugün o ordu Azərbaycan biznesmenləridir. Və şərti bugünlərim Made in Azərbaycan brendi altında mətbəx mebilini Rusiyada və yaxud başqa Sovet ölkəsində və yaxud gələcəkdə Avropada açdığımız zaman biz öz fəlsəfəmizi ortaya qoyacaq ki, ay Rusiyalı, gözəl ailə mətbəxdən başlayır və bu mətbəx filan xüsusiyyətlərə sahib olmalıdır. İnşaat sektoru iqtisadiyyatın lokomotividir və bu səbəblə Azərbaycanda dövlət səviyyəsində xüsusi dəstək alınır, əsasız yoxlamaların qarşısı alınır, inşaat sektorunun inkişafı üçün bütün gərəkli addımlar atılır. Ağşəhər də layihəsi, bugün biz Ağşəhərdə yerləşirik, xüsusi cənab prezidentin xüsusi diqqətində və nəzarətindədir.
Bak bugün bu işçiler, keyfiyyətli işçilərin təminatında sizi qanə edir mi? Yəni o kadr təminatı inşaat sektorunda xüsusilə mühəndis təhsil almış. Sadəcə çeşitli sahələr var ki, inşaat sektorunda bayaq da qeyd elədim, istər mebel sənayesi olsun. Yüzdən çox ixtisasa sahib peşə sahibləri gərəkir. Bu təminatı necə əldə edirsiniz? Ən böyük çətinliyimiz kadr sahəsindəki çətinliklərimizdir. Çünki mexaniki biliyə 100-ə yaxın peşə sahibi. Bəli. Bizim 400-ə yaxın əməkdaşımız var. Şirkət genişdir və bizə mütəxəssislər lazımdır. İşini bilən, işinin əhli. Keyfiyyətli. Düzdür, xaricdə təhsil almış bəzi əməkdaşlarımız var. Biz çalışırıq, onlara da üstünlük veririk. Amma yerli mütəxəssislərdən də kənar qaçmaq mümkün deyil. Yerli təhsil almış yoldaşlarımızda da kifayət eləyir. İnandırım sizi. Əlavə dəstəklərlə ondan daha yeni məzun olmuş gəlmiş yoldaşlara. Mən soruşdum yoldaşlardan, o elektrik mühəndisi dedi ki, biz əlavə kurslar keçirik. Bəli. Biz onu təmin edirik. Nəticədə keyfiyyətli işçi, keyfiyyətli şirkət daha çox sahəyə müdaxilə edə bilər. Biz onlar olmasa biz heç bir şeyik. Ona görə biz daimi diqqətdə saxlayırıq işçilərin təlimini, işçilərin inkişafını. Başqa cür də ola bilməz. Nəticədə şirkəti qabağa alan, aparan onun əməkdaşları. Yasamalda qeyd etdim, Yasamal mənzil inşaat kompleksinin təməl atma mərasimi. Cənab Prezident sahibkarlara səsləndi ki, satsal evlərin tikintisi siz də başlayın. Çünki artıq devlət bir çağırış etdi, çox gözəl evlər tikilir. Sahibkarlıq bu mövzuda, sosial evlərin tikintisinə yönəlik, hansısa gələcəyə yönəlik. Sosial evlər Azərbaycanda ilk bir yenilikdir, yeni başlanmış bir ənənədir. Bu öz-özündə digər sektorları da dalından gətirəcək. Bizim şirkətimizin əsas fəaliyyət sahəsi Ağşəhərdir. Ağşəhərdə bizə gözəl bir şərait yaradılıb. Tək pəncərə sistemidir, bürokratik əngəllər. Düzdür, islahatlar indi başlayıb, amma Ağşəhərdəki islahatlar çox-çox 5-7 il qabağa başlanılıb, sahibkarlar bu şərait yaradılıb. İndi digər sahələrdə də, sosial evlərdə də bu özünü göstərməkdədir. Sahibkarlar marağı artır, bizim şirkətimizdə maraqlanır. Biz də müzakirələrə başlamışıq adiyyat üzrə dövlət orqanlarından. Mütləq iştirak eləməyi düşünürük, çünki gələcəyi oradadır. Bakı bugün dünyanın ən gözəl şəhərlərindən biridir. Bu gözəlliyə də rəng atan inşaat sektorudur. Regionlara yönəlik planlarınız var. Çünki regionlarımız da o qədər inkişaf edir ki, regionlarımızda da bir gün gedəndə təsəvvür edə bilmirsən ki, sanki Avropanın ən inkişaf olan ölkələrində yerləşirsən, gözəl evlər, gözəl tikintilər aparılır, həyata keçirilir. Hətta iş yerlərinin orada artımına da dəstək olur. Regionlara elə bir planlar var mı? Ümumiyyətlə, regionlarda inşaat sektoru. Bizim gələcəkdə düşüncələrimiz var. O sahədə bizim İlkin müəllimin çox gözəl bir təcrübəsi var. İstehsalı bu regionda qururlar. Çünki hətta mən bilirəm ki, Zakatala yerləşən Dövlət İqtisad Universitetinin tələbələri bəzən orada istehsalı təcrübəsində iştirak edir. Biz həqiqətən də işimizi bölgələrdən başlamışıq. Hal-hazırda bizim Yevlax, Bərdə, Mingəçevir, Gəncə, Şəmkir, Göran, Şəki, Zakatala olmaq üzrə bölgələrdə 9 satış nöqtəmiz var. Həmçinin bizim şirkətimizin istehsalı və əgər belə demək mümkünsə ana ofisi Yevlaxdadır. Biz hesab edirik ki, bölgələr həqiqətən də həndəsi silsilə ilə inkişaf edir. Və inkişaf edən yalnız əhalinin sosial-iqtisadi durumu deyil, bundan da daha yüksək inkişaf edən məsələ dövlətin bölgələrdə də biznesə olan marağıdır. Tam dəstəyi. Tam dəstəyidir və bölgələrin inkişafı düşünürəm ki, ölkənin bir kompakt olaraq inkişafında çox ciddi əhəmiyyət kəsb edir. Biz çox düzgündür. Bir dövr var idi, hamı Bakıya işləməyə gəlirdi. Bugün həqiqətən də artıq Bakıdan bölgələrə gələn çox sayda işçilərimiz var. Nəzərə alsaq ki, bu gün regionlara
sürətli qatarımız var, keyfiyyətli avtobuslarımız var, hava limanlarımız var. Biznes üçün ən vacibi yollar. Yollar. Bugün Azərbaycanı əhatə edən çox gözəl bir yollarımız var. Vaxtı ilə 9-10 saatda gedəcəyiniz yollar, bu gün 4 saatda, 2 saatda gedir. Çox rahat. Cənab Hüküm müəllim istehsal edir bölgələrdə, onu rahat bir şəkildə Bakı şəhərinə gəlməsini təmin edir. Böyük bazarlara çıxa satdı. Davos forumunda söylədilər Avropa tədqiqatçıları, deyir, Azərbaycanda bu iqtisadi inkişafın əsas göstəricilərindən biri cənab prezidentin həyata keçirdiyi elmi əsaslı, məqsədli strateji planın olmasındandır. Biz tutaq ki, regionların sahibkarlığının inkişafını söyləsək, ora infrastruktur, yol infrastrukturasını təmin etməsək, keyfiyyətli vasitələr, nəqliyyat vasitələri, sürətli qatarımız, hava limanı, bütün imkanlarımız var. Elektrik enerjisi, elektrik enerjisinin kəsintisiz olmasa, bugün, siz mümkün deyil. Yəni, bax, bunlar çox vacibdir və bu da imkan verir ki, keyfiyyətli işçi qüvvəsi regionlarda işləyə bilsin, məktəbləri götürür. Hə, mən bir şey də diqqətimi cəlb etdiyisiniz, xüsusilə və biz danışanda etirəməm. Siz ən önəmli, elə burada da mən görürəm, Azərbaycan ailəsi konsepsiyasını danışırdı. Bə. Burada mən baxıram, çox binalarda görməmişəm. Azərbaycan ailəsinin görüşəcəyi, müzakirə edə biləcəyi, uşaqların oynaya biləcəyi, hətta aşağıda idman kompleksi gördüyüm, kino. Yəni, əvvəllər deyirdilər ki, yeni tikirlərdə qonşular bir-birini tanımır. Amma burada mən tamam bir fərqli bir şey gördüm. Qonşular bir-birini tanıyacaq, qonşularda sosial münasibətlər inkişaf edəcək. Uşaqlar bir-birilə futbol meydançası var. Yəni bu çox gözəl göstərir. Çox gözəl yerə vurğu eləyirsiniz. Çox gözəl yerə vurğu eləyirsiniz. Biz insan olaraq, insan sosial bir varlıqdır. İnsan tək yaşaya bilməz. İnsanı formalaşdıran ətraf mühitidir. Ətraf mühitidir biz heç. Bugün bizim şirkətin ana hədəfində tək insanın özü deyil, onun ətrafını da nəzərə alaraq biz belə bir uşaq meydançası, yaşıl bir meydança, hər kamera nəzarətindən təmin edilmiş. Binanın daxilində futbol meydançası. Bəyəq mən dedim, tamam. Devlət bir çağırış etdi. Devlət göstərdi ki, yaşamal inşaat o kompleksdə sosial bilən tikintisinin alaqda. Ətrafda məktəblər. Yol infrastrukturu, şəhərə giriş çox asandır. Nəqliyyat sistemi gözəl. Əslində, bu bir növ özəl biznes strukturundan bir çağırış olur. Əlbəttə elədir. Əslində, mən baxıram da, etirəm məlim. Əslində, mən dünya təcrübə dəyərləndim. Azərbaycanda ki, bizim inşaat sektoru çox sürətlə inkişaf edir. Özəlliklə nəzərə alsaq ki, bəlkə də Azərbaycan dünyada yeganə ölkələrdən biridir ki, inşaat materiallarının 90%-i Azərbaycan öz məhsuludur. Təbii sərvətlər kimi. Bu gözəl göstəricidir. Məli gəlir ki, ümumiyyətlə düşünürəm ki, Azərbaycanda gələcəyə yönəlik məhz inşaat sektorunun inkişafına əlaqədar maliyyə institutları, o cümlədən bank təsisatına ehtiyac var deyə düşünürəm. Niyə də yox? Əlbəttə, ola bilər. Çünki sizin vurğuladığınız kimi bir araya gəlib sahibkarlar maliyyə resursu olmadan bəzi şeylər Axşarın elə özündə bir inşaat bankı təsis etmək məli gəlir olar. Bir yerə gəlmə ifadəsi həqiqətən çünki xüsusi bu sektor inkişafı çünki çox önəmlidir. 90% dediyim kimi inşaat materialı nə qədər iş yeri. Çox vergi ödəyiciləri özü özümüzündür, yəni bu çox vacibdir. O bir yerə gəlmə devizi həqiqətən də müasir biznesdə çox önəmlidir. Bəlkə etirəm, mən doğrudan bu Axşar çərçivəsində bir yeni bir, yəni xüsusi bir maliyyə təşkilatı, maliyyə mənbələrindən geniş istifadə. Bəyək, qeyd elədiyimiz kimi, hər kəsin öz işi var. Bəli. Orada mütəxəssisləşmiş insanlar, mən inanıram ki, Azərbaycanda maliyyə bazarı da, bazarını tənzimləyən, maliyyə bazarında fəaliyyət göstərən banklar da bu sahəni diqqətdə saxlayarlar. Yaxın bir zamanda belə bir qurumun formalaşması tikinti sektorunda böyük bir imkanlar yaradacaq. Və mən özəlliklə sizə çox minnətdaram. Çox təşəkkür edirəm. Çox təşəkkür edirəm və ümid edirəm ki, biz növbəti verilişlərdə yenidən müzakirə edəcəyik. Sizə biznes klas verilişi yaradacaq heyət adına təşəkkür edirəm. Hamı, çox sağ olun.